Abşeron yarımadasında 2900 hektar ərazidə zeytun bağları və 330 hektar ərazidə badam bağları salınır. Bu, iqtisadi cəhətdən səmərəli layihə olmaqla yanaşı, məhz Bakı ətrafı kənd və qəsəbələrdə əhalinin məşğulluğunun təmin olunmasına, eyni zamanda Abşeron yarımadasında ekoloji mühitin dəyişməsinə təsir göstərəcək. Gördüyünüz zeytunçuluq təsərrüfatı Abşeron rayonunun ən qədim zeytun bağları hesab olunur. Buradakı zeytun növləri müxtəlif ölkələrdən gətirilsə də, ölkəmizin reliefinə, iqlim şəraitinə uyğunlaşdırılıb. Bu ağac təxminən 1955-ci ildə əkilib, 62 yaşı var və son 25 ildə heç bir dərmanlama prosesindən keçməsə də, hələ də məhsul verməyə davam edir. Zeytun bağı 31 hektar sahəni əhatə edir. Növbəti 5 ildə bu tarixi bağ tamamilə bərpa olunacaq və təxminən 300 hektar ərazini birləşdirəcək. Məqsəd ölkədə zeytun yağına olan tələbatı ödəməkdir. Gördüyünüz bağda lentlənmiş ağaclar, baxımsız vəziyyətdə quruyan boş ağacların yeri olmuşdu. Artıq biz onları bərpa etmişik. Bu bərpa işində əvvəlcədən sərt budama aparılır ağaca. Xüsusi müalicə aparılır ki, ağac tam sağlamlaşdırılsın. Ondan sonra ağac yer dəyişmə prosesi baş verir və qısa bir müddətdə bütün bağlarda damlama, suvarma sisteminin qurulması və avtomatlaşdırılmış gübrə sisteminin quraşdırılması nəzərdə tutulur. Qısa müddətdə bağlara yaxın ərazidə emal müəssisələrinin yaradılması planlaşdırılır. Burada zeytun yağının emalı və qablaşdırılması nəzərdə tutulur. Bununla bağlı sahibkarlığa Kömək Milli Fonduna müraciət olunub. Zeytun və badam bağlarının salınması 2018-ci ildə sahibkarlığa Kömək Milli Fondunun maliyyələşdirəcəyi əsas istiqamətlərdən olacaq. Bu barədə fondun icraçı direktoru Şirzad Abdullayev açıqlama verib. Bildirib ki, qarşıdakı ildə də sahibkarların layihələrinin maliyyələşdirilməsi davam etdiriləcək. Geri qaytarılan vəsaitlər hesabına 170 milyon manata dək güzəşli kreditin verilməsi nəzərdə tutulur. Sahibkarların bütün layihələrinin kredit təşkilatları vasitəsilə maliyyələşdirilməsi təmin olunacaq. Eyni zamanda 2017-ci ildə əhalinin həssas qrupları üzrə 49,3 milyon manat güzəştli kreditlərin verilməsi təmin olunmuşdur ki, bu həssas qruplara qadınlar, gənclər, eyni zamanda məcburi köçkünlər aid edilə bilər. Bununla yanaşı Sahibkarlar Kömək Milli Fondu xətti ilə 2017-ci ildə 60 istehsal emal müəssisəsi istifadəyə verilibdir. Bu istehsal emal müəssisələrinin 15-ində cənab prezident şəxsən olmuşdu, tapşırıq və tövsiyələrini vermişdi. Eyni zamanda 45 yeni istehsal emal müəssisəsi maliyyələşdirilmişdir ki, bu müəssisələrin maliyyələşdirilməsi nəticəsində 3000-ə yaxın yeni iş yeri yaradılacaqdır. Eyni zamanda xüsusilə qeyri-neft sənayesi istehsalında ciddi nailiyyətlər əldə olunacaqdır. Şirzad Abdullayevin sözlərinə görə 2018-ci ilin prioritet sahələri artıq təsdiqlənib. Aqroparkların maliyyələşdirilməsi, ət və süd məhsullarının istehsalı və emalı sahələrinin yaradılması, tərəvəzçiliyin inkişaf etdirilməsi, bununla yanaşı sənaye müəssisələrinin yaradılması, xüsusilə əhalinin həssas qruplarının və kiçik sahibkarların layihələrinin maliyyələşdirilməsi üzrə işlər aparılacaq. Hazırda 182 min hektar ərazidə 42 iri aqroparkın yaradılması prosesi gedir. Xəyali Əziz, Rüfət Ələkbərov, CBC.